Salam Müşfiq, mənim hər vaxtınız xeyirli olsun. Baş verənlərlə bağlı hər kəs narahatdır və hər bir kəs üçün də maraqlıdır ki, Şuşa komandası artıq hansı addım atacaq? Şuşa adı ilə oyuna davam edilirmi, yoxsa Şuşa komandası geri vətənə mi qayıdır? Salam Tural. Bəli, deməli mən dünənki dediyim kimi görüşümüz oldu. Aleksandr Maşkovla, kiçiklə, oğluyla. Və orada mən fikrimi bildirəndən sonra ki, biz utanı dəyişmişdik. Məhz ona xatir ki, onların qarşısına çıxa bilək. Yoxsa qoymurlar, dedilər qəti qadağandır. İkinci tur, yəni belə deyək də, indi dəyişməsəydik, deyəcəklər ki, komanda zəifdir, ona görə ki, o oynamağa layiq deyil. Biz de değiştik ve haradasa bizim o sosyal şebekenin de Azerbaycan'da baş veren kim ki ağızdan da geldi, danıştı, dedi, özlerine ağırla apardılar vesaire. Birdenbire hansısa bir gəpik vətən üçün heç nere eləməyən insanlar hamısı oldular vətənpərvər. Onların da bizə xeyri dəydi. O oldu ki, yani biz bunların da hamısı görsətdik. Onlar da mütəmadi baxırlar, izləyirlər hamısı. Gözə bilirlər sosial şəbəkələrinə baş verir. Əmin oldular ki, yani bu belədir. Bizi bıraxdılar Maşikovun qarşısına. Biz orada çıxış eləyəndən sonra təzədən görüşdük Maşikovla. O şəxsən özüm görüşdüm. Uzun söhbətdən sonra dedim ki, yani bizim fikrimiz qətidir. Biz ya ümumiyyətlə oynamırıq, ya da ki oynasaq Şuşa adı ilə oynayırıq. O da dedi ki, biz amik olaraq sizin kimi komandanı itirmək istəmərik. Biz istəyirik sizin komanda bizim hansısa mərkəzi rəsmi liqaların birində oynasın. Mən sənə cavab deyəcəm. Zəng elədilər, məni dəvət elədilər, amikin rəhbərliyi. Və dedilər ki, biz oynayırıq Sankt-Peterburq liqasında inşallah. Bu amikin mərkəzi liqalarından biridir. Dedilər, Sankt-Peterburq liqasında oynayırıq. Şuşa adı qalır yerində.